Ve ilk önce başlayırız elə Fazil Qəzənfəroğlu'dan. Görək Fazil Qəzənfəroğlu hansısa milli danabaş kadın məni qalstuklu molla adlandırırsa. Adlandırırsa nə? Beləli şey, dostlar, devam edirik. Dünən Fazil Mustafa bir status yazıb. Görək statusda nə deyir? Yazıcı Akşin Yenisey ve diğer yaradıcı insanlarımızla bir araya gelip bir neçə saat ərzində çay süfrəsi arxasında çox maraqlı müzakirələrimiz oldu. Əsasən də ədəbiyyatımızı ve mədəniyyətimizin problemleri üzerinden. Sosial şəbəkədə qara gürçülüğün düşüncə həyatımızı necə zəhərləndiyilə söhbət mövzusu açdıq. Sonda bir xatirə şəkli çəkdirdik ve sayfalarımızda paylaştık. Akşin Bey'in paylaşımının altında yazılan bir neçə rəy diqqətimi çəkdi. Demek bu təhqiramızı ve lağlağı rəy yazan Danabaş Bay ve bayanların hamısının müzakirəlerinin məğzi barədə bilgisi olmasa da özlerine borc bilirlər ki, neyse negatif rəy yazsınlar. Bunu Milli Məclisin deputatı Fazil Mustafa bildirib. Bax, bundan təmizləməliyik səhifələrimizi. Ona görə də sağlam müzakirə mühiti yaratmaq olmur. Bu milli danabaşları bu səhifələrdən necə uzaqlaşdırmaq olar? Çünki hər dəfə hansısa ciddi məsələlərin bir araya gəlib müzakirə edilməsinə həmişə əngəl olmağa çalışacaqlar. Kimsə bizi xoşlamaya bilər, ancaq hansısa milli danabaş qadın məni qalstuklu molla adlandırırsa, buna hansı kitabı oxutdura bilərəm ki, aydınlana bilsin. Eləcə də mətləbə dəxli olmayan rəylər yazan digərlərinə. Ona görə də işimiz elə də asan deyil. Bir araya gəlib danışmaq belə bu xəstələri rahatsız edir deyə deputat Fazil Mustafa bildirib. Əziz tamaşaçılar, dəyərli izləyicilər, sizə bir sual ünvanlayıram. Sizcə səhifəsində rəy yazı Fazil Mustafa'nı qalustuklu molla adlandıran o xanıma elə şəxsən Fazil Mustafa tərəfindən danabaş bir qadın, bay və bayanlar deyə müraciətin necə qiymətləndirirsiniz? Bu tamaşaçı rəyi, tamaşaçı fikirləri, düşüncələri, təklifləri mənim üçün daha önəmlidir. Mən amma fikirləşirəm ki, əgər Fazil Mustafa, mənim cavabım belədir, sonra siz cavabınızı verin. Əgər Fazil Mustafa millət vəkili olaraq cəmiyyəti düzəltmək istəyirsə, Fazil Mustafa ona atılan daşa və daşlara da hazır olmalıdır. Mən həmişə Fazil Mustafa'nın yazıların, çıxışların, təkliflərin efirdən səsləndirirəm. Həmişə də hörmət əlaməti olaraq böyük önəm verirəm. Amma bir xanıma danabaş bayan deməsi nə mən razılaşmıram. Çünki Fazil Mustafa bilməmiş deyil ki, cəmiyyət o qədər bulaşıq bir çay mı deyim, dəniz mi deyim, göl mü deyim, su mu deyim. İnsanlar bu göllərdə, sularda o qədər bir bulaşıblar. Yəni bugün cəmiyyəti düzəltmək heç Fazil Mustafa'nın adını çəkdiyi yazıcı Akşin Yeniseyin de rangında olan bir məsələ deyil. Cəmiyyətin təmizlənməsi üçün bir neçə də azdır. Onlarla, yüzlərlə ziyalı olmalı ki, o belə deyək də təhlükə hesab etdiyimiz o qara güruhun üstünə getmək, üzərinə getmək lazımdır. Amma normal bir təkliflər səsləndirməli, cəmiyyəti bu vəziyyətdən necə çıxartmaq lazımdır? Mən açıq deyirəm. Bunun deputatına söz demək olmur. Savadsızına söz demək olmur. Vəzifəlisinə söz demək olmur. Vəzifədən vurulana söz demək olmur. Vəzifədə gözü olmayana, iddiası olmayana söz demək olmur. Belə hamı küsəyən olub. Hamı küsəyən olub. Mən elə deyək ki, getdikcə cəmiyyəti bataqlıqdan belə deyək də, daha doğrusu üzr istəyirəm, daha çox bataqlığa batan o cəmiyyəti oradan çıxartmaqdan ötürü bizim
da insanlara danabaş, daha doğrusu kadınlara, o hanımlara danabaş sözü demeye demeden biz bunları çıxartmalıyıq. Fazil Mustafa savadlı insandır, mütaliyyəsi çoxdur. Mən böyük hörməti var, amma bir mənfi xüsusiyyəti var. Yəqin ki efirdən baxacaq. O Fazil Mustafa'ya yaraşmır. Yəni o savadın sahibinə, o intellektin sahibinə o yaraşmır ki, məsələn, kimsə yazır, dərhal reaksiya verir. Və yaxud da ki, kimisə blok edir. Mən səslənirəm, hörmətli Fazil müəllim, sizin çıxışlarınıza cəmiyyətin ehtiyacı var. Savadlı çıxış edirsiniz. Sizin qədər barmaqla sayıla biləcək savadlı insanlarımız var. Və siz o savadı, o oxuduğunuz kitabları bir araya gətirin, o beyninizdəki məhsulu ki, insanları bataqlıqdan çıxartmaq lazım. Amma, məsələn, deyir, belə bir deyim var, deyir, Allah hər gözələ bir eyb vurur. Elə Fazil müəllimində indi bu eyb deyil, hər halda bir xasiyyətdir, xarakterdir. Bu qədər reaksiya olmaz. Yəni sən nə bilirsə, bəlkə də bilmirəm, o xanım kimdir, bilmirəm, hansı xanımdır, bəlkə də indi dəb halını alıb, kiminsə kiminəsə xoşu gəlmir, nə bilim, kişidirsə gedir qadın profilinə istifadə edir, qadınsə gedir kişi profilinə istifadə edir. Əlbəttə bu yol verilməzdir və mən yenə tövsiyə edirəm ki, Fazil müəllimə, Fazil Mustafa'ya ki, hörmətli deputatımız, elə bu insanları qaranlıqdan çıxartmaqdan ötürü o axın üzərinə yenə də gedin. Ola bilər bu mövzuda daş atan çox olar. Vallah Peyğəmbərimizdən böyük, müdrik, dünya görüşlü, Allahın sevimlisi olan bəndə olmaya belə Peyğəmbərimizin özünə də daş atıblar. Biz kimik, siz kimsiz? Vallahi bilirsən ki, mənim özümü burada kimsə tənqid edir canlı yayında. Sonra deyir ki, Aqil müəllim, bağışlayın, üzr istəyirəm ki, mən səhv başa düşdüm. Verilişin ortasından baxdım, əvvəlindən deyirəm, olmaz, niyə siz üzr istəməlisiniz? Siz mənə vaxt ayırırsınız, siz mənə saatlarınızı sərf edirsiniz. Bir tənqid edə bilməzsiniz mi mən? Yəni, mənim bir tənqidə dözümüm yoxmu? Təhqir başqa məsələ, tənqid başqa məsələ. Mənə elə gəlir ki, tənqidlər normal hal olmalıdır. Necə ki, əziz dostlar, mən bir neçə gün bundan öncə cəmiyyət tərəfindən, tamaşaçılar tərəfindən geniş rezonansa səbəb ola biləcək deputat Razi Nurullayevin, sonra Ailə və Qadın Məsələləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynovanın açıqlamasını cəmiyyətə təqdim etdim və təhlil etdim. Tənqid etdim, amma təhqir etmədim ki, olmaz. Əslində, cəmiyyətin, boşanmaların, alimentlərin ödənilməməsinin, qadınlarla bağlı yeni proqramlar işləyirsə, onun həlli yolları əslində bu belə deyil, elədir. Çünki tək mən öz başımdan demirəm, bunu cəmiyyət deyir, rəylər deyir, tamaşaçılar deyir. Yəni, biz bugün hökmən deyil ki, gedək bir 100-200-300 nəfərin arasında bir sorğu keçirdək, Milli Məclisdən səsləndirək, nə bilim elə sözü gedən Dövlət Komitəsinin ofisindən səsləndirək. Rəyi təyin edən cəmiyyətdir. Cəmiyyət də bugün mənə efirdən bu sözləridir. Belə, davam edirəm, əziz tamaşaçılar, dəyərli izləyicilər və mən inanıram ki, yenə də Fazil müəllim yaxşı bir açıqlamaları olacaq, yenə o axın üzərinə gedəcək, amma mən də öz növbəndə sizə rəva bilmədiyim bir məsələni xahiş edirəm, çox hörmətli Fazil müəllim, savadlısınız, o efir olmaz ki, sizin çıxışlarınızı verməyəm, həmişə önəm verirəm, savadlı insansınız, amma yəni sizə qarşı kimsə bir əleyhinizə nəsə yazanda onu çox da bir qabartmaq olar, amma bir xanımla bağlı bir orada deyirsiniz, qeyd edirsiniz ki, bir bayan və yox, üzr istəyirəm, deyirsiniz ki, bu təhqiramiz və lağlağı rəy yazan danabaş bay və bayanların hamısının müzakirələri məğzi barədə bilgisi olmasa da özlərinə borc bilirlər ki, nə isə neqativ rəy yazsın. Ola bilər, kimsə sizi gözdən salmaq istəsin, amma bəlkə də onu o rəy yazan 10 nəfər, 15 nəfər, 20 nəfər bildi. Siz dedi, sizin səhifəniz aktiv oxunaqlı səhifədir. Nə bilim, bir minlərlə adam bildi. İndi mən buradan efirdən deyirəm, 10 minlərlə adam biləcək.
İndi kimsə onu götürüb paylaşacaq 100 min artıq bu özü də sizin imicinizə mənfi təsir göstərir. Yenə deyirəm, mənim sizə məsləhət vermək nə səlahiyyətim var, məndən savadlısınız da, məndən mütaliyəniz də böyükdür. Mənim sizə belə deyək də ağıl öyrətmək və məsləhət vermək fikrim yoxdur. Sizə hörmət əlaməti olaraq bu ifadəni səsləndirdim ki, haqqınızda pis rəy yazan, tənqid edən insanları ümumiyyətlə özünüz ictimailəşdirməyin. Bu olmaz, həm də ki xanım məsələsi, Azərbaycan xanım adına danınbaş ifadəsi yaraşmır. Bu belə, əziz tamaşaçılar, dəyərli izləyicilər, və keçirik Tahir Kərimli ilə bağlı bir mövzumuz var.